Değil, yani hesabatlı değil. Kim görüb ki Azərbaycanda misal üçün büdcə müzakirəsi zamanı hansısa geniş debatlar aparılsın, hansısa büdcə qanununa dəyişikliklər edilsin, kim görüb ki Azərbaycanda baş nazir çıxıb illik hesabat versin, Azərbaycanda fəaliyyət göstərən mütəxəssislərə, mətbuat nümayəndələrinə açıq formada illik hesabatlar verilsin. Mən burada konkret olaraq kimisə tənqid hədəfə alıb tənqid etmək niyyəti gütmürəm. Amma siyasi idarəçiliyin, demokratik cəmiyyətin özünün dəyərləri var və bu mətbuata açıqlıq da həmin dəyərlərin tərkib hissəsidir. Çox sağ ol, təşəkkür edirəm.